Azərbaycanda suvarma suyu problemi kifayət qədər ciddi səviyyədədir. Ölkədə suvarma sistemlərinin səmərəliliyi 37% səviyyəsindədir. Səmərəli suvarma sistemlərindən biri də damlama sistemidir. Damlama suvarma sistemi suyun xüsusi borular və damlatıcılar vasitəsilə bitkinin kök nahiyəsinə az miqdarda, lakin davamlı şəkildə verilməsi üsuldur. İSFA MMC innovativ damlama və yağmurlama suvarma sistemlərinin satışını və quraşdırılmasını həyata keçirir. Bu sistemdə su birbaşa torpağa daxil olur. Buxarlanma və axınma itkiləri minimuma enir. Damlama və suvarma sistemi sayəsində suya və gübrəyə qənaət edilir. Məhsuldarlıq artır, torpaq eroziyası və duzlaşması azalır. İSFA MMC damlama suvarma sistemlərinin 40% dövlət güzəşti və lizinq şərtləri ilə satışını, quraşdırılmasını təklif edir. Bundan əlavə İSFA MMC damlama suvarma sistemlərinin İtaliyada, İsraildə, Türkiyədə istehsal olunan hissələrinin topdan və pərakəndə satışını da təşkil edir. Satılan məhsullara tam zəmanət verilir. Mağazalarımız Qusar rayonu üzrə Qusar Xudat yolunun üstü İSFA mağazası. Telefon 055 280 63 60. Digər satış nöqtəmiz Bakı-Qazax magistral yolu Goran dairəsinin yanı. Telefon 055 310 63 60. Ətraflı məlumat üçün indi əlaqə saxlayın. İSFA MMC fermerlərin ən etibarlı dostu.